Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il xalaikil ecmain. Və salatu və selamu ala seyyidina və nəbiyyina və habibi qulubina və habibi qulubil alemin Əbil Qasimi Muhammed və alihi təyyibin tahirin və lanətullahi ala a'daihim ecmain minəl ana ila yevmiddin. Amma ba'd. فقال الحكيم في محكم كتابه الكريم بسم الله الرحمن الرحيم إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم وإذا تليت عليهم آياته زادتهم إيمانا وعلى ربهم يتوكلون. Usikum ibadallah və nəfsi təqvallah və nəzm əmrüküm. İnşallah həm sizi, həm özümü dəvət edirəm ilahi təqvaya və nəzmi nizamımız olsun. İnsanın Allaha çatmaqlığı üçün və əməllərimizin qəbul olmaqlığı üçün ölçü vahidi təqvadır. Bugünkü bəhsim inşallah kamil mümin insanın sifətləri. Bu Qur'an-ı Kərimdə ki, mömin necə olar? Rivayət də çox gəlib. Ki, bəzi rivayətdə var müminin 8 xüsusiyyəti olar, bəzi rivayətdə var 5 xüsusiyyəti olar. Amma Qur'anda da çox ayə gəlib, mömin necə olar? Onun üçün də bir 3 ayə, təqribən də çox vaxtımız yoxdur, cümə gündür, 3 ayə oxuyacağam, amma mömin necə olar? Möminin ümumən xüsusiyyəti nədir? Axı, məsələn, bizlə kafirin zahirdə fərqimiz yoxdur. Elə onun gözü, onun ayağı, bizim gözümüz, bizim əlimiz, bizim ayağımız. Yəni, elə o da insan formasındadır, biz də insan formasında yox. Əməl qəlbimizdədir, fərqimiz qəlbimizdədir. Mömin qəlbi ilə, əməli ilə kafirdən nədir? Fərqlənir. Hala bu möminlərin də içərisində mərhəbə-mərhəbədir. Allah məsələn Quran-ı Kərimdə buyurur ki, ya eyyuhəllezine amanu aminu. Ey iman gətirin, bir də iman gətirin. Möminin də məqamları, dərəcələri cürbəcürdür. Hala Quran-ı Kərimdə bir neçə ayə inşallah məhzər zərz eləyib və çalışaq da və bu ayədə deyilənlərdən olaq. Ən gözəl də budur. Məsələn, biz burada mən niyə moizə eləyirəm və siz niyə məsələn cümiyə gəlibsiniz moizəyə qulaq asırsınız? Məqsəd, yəni o ilahi kamala çatmaqdır. Məqsəd kamala çat. Birdən-birdən o kamallardan da bizi bizdə olmasa dərhal naümid olmayaq. Ki mən dinsizəm, nəuzubillah, ya mömin deyirəm. Yox, sadəcə bir kamal ki, məsələn, məndə yoxdur, yavaş-yavaş o kamalı nədir? Özümdə pərvəriş verib tərbiyələndirməliyəm, o yüksək kamala çatmalıyam. Allah buyurur, Ənfal surəsinin 2-ci ayəsində buyurur ki, İnnəməl mu'minunəl-ləzinə. Möminlər o şəxslərdir ki, İzə zükirəllah. Onların yanında Allahın adı çəkiləndə vücilət qulubuhum, bunların qəlbi titrəyər. Allah bu titrənmə ya şovqdandır, məhəbbətdəndir ki, Allahın sözünü eşidir, Allahın adını eşidir. Zahirən Həzrəti Əleyhisselamdan da çox əvəzsiz bir sözdür də. Heç kim də onu, alimlər buyurur ki, Həzrət Əlidən başqa heç kim o sözü deməyib, iddia eləməyib. Deyir ki, ilahi, məni cəhənnəmə atsın, mənim cəhənnəmdən qorxum yoxdur. Mənim qorxum buradadır ki, bir an sənin məhəbbətin mənim qəlbimdən çıxa bilər. Bu titrəyiş ya budur, ya xofən və ümidə ricaəndir. İnsan qorxur ki, Allah eləməsin nədir? Mən günahlar nəticəsində Allahdan uzaq duram. Ya ümidəndir, ümid daha yaxşıdır. Sevincindən ki, Allahın adını eşidəndən sonra sevincindən qəlbi titrəyir ki, inşallah tezliklə nədir? Allaha qovuşacaq, mülaqat eləyəcək. Amma bir şeylər var ki, onlar yəni öz aramızda yaşayış tərzimizdən hiss olunur ki, biz nədir? Deyilənlərdən biraz uzaq. Məsələn, elə bil qəbirstanlıqda Yasin oxuyurlar, biz ya sigaret çəkirik, ya söhbət edirik, ya kənara çəkirik. Yasin də Allahın kəlamıdır da. Hiss olunur ki, o möminlik bizdə yoxdur. Çünki Allah deyir, Quran mənim adımı eşidəndə titrəyərlər. Ya məsələn, adətən indi adət olub da, çox da gözəl adətdir. Toy başlayanda əvvəlində Quran oxuyurlar. Amma biri yeyir, biri bəlkə də ürəyində o Quran oxuyanı deyir, dalınca da Quran vaxtıdır, qoy yeyib. Hələ məsələn, o həddə çatmayıb axı. Məsələn, ya məsələn, o Quran oxuyur, mən ondan bir şey soruşuram, o bundan bir şey soruşuram. Hansı ki, başqa bir ayədə Allah təbaraka təala buyurur ki, Quran oxuyanda susun. Bəlkə Allah sizə rəhm elədi. Baxırsan, məsələn, rəftarlarımız bundan düz gəlmir. Rəftarımız, Allah kəlamını eşidirik, amma ya yeyirik, ya söhbət eləyirik, ya məsələn, başqa-başqa bir işlərlə məşğuluq. Bu ayədən görsən, ayənin misdaqı bizdə yoxdur. Bəlkə də mən deyərəm, bu ondan irəli doğulu ki, ayələrin mənasını bilmirik. Amma hər halda Allah sözü eşidiləndə Allah buyurur ki, möminlər, Allah özü deyir ha bunu. Möminlər odur ki, mənim adımı eşidəndə bunların qəlbi titrəyər. Eşqdən, məhəbbətdən, sevicdən, ya qorxudan, hər halda bir his bunlara şamil olar ki, bunların qəlbi titrəyər. Sonra ikinci sifəti budur ki, və izə tuliyyət əleyhim ayatu. Ayələri eşidəndən sonra, yəni bu Quran ayələri, zadəthum imana, imanları artar. Günü gündən nədir? Hər ayə eşidəndə imanlar artar. Odur mənim nəzərim, bizə çox tövsiyə olunub ki, namazın tərcüməsini namazı bilin. O danışdığınızı bilin Allaha nə deyirsin. Çox təkid olunub. Həm surəsinin tərcüməsini əzbərləmir. Niyə? Çünki onun tərcüməsini bilsiniz, namazda diqqətsiz cəlb eləyəcək o. Yəni namaza diqqətsiz cəlb eləyəcək. Biləcəksin ki, mən kimdən nə? Bir var, əzbər bilsən, elhamdülillah Rəbbil aləmin. Bir var, amma mənasını bilsən ki, Allaha nə deyirsən. O təbiidir, sənin diqqətin namazda daha çox olacaq və imanın da çox olacaq. Hər gün neçə dəfə həmd oxuyursan, hər dəfədə biraz imanın nədir? Çoxalacaq. Hər dəfədə biraz nədir? Allaha yaxın olacaq. Ondan elə iş bu cürdür də. Mömin, mömin. Dünəni bugünkünə nisbətən pisdir. Bugünü dünənindən yaxşıdır. O zahirən şeydə də bu ayə var da, Ayət-əl Kürsüdə. Möminlər, Allah təbarək və təala deyir ki, mən nədir? Yuxricunəhum minəz-zulümati ilə-nur. Möminlər nurdan, zülmətdən çıxar, nura gələr. Mömin zülmətdə olmaz ki. Mömin nədir ki, zülmətdə olmaz ki, nura gəlsin. Amma ayə elə bu cür deyir, mömin zülmətdən çıxar, nura gələr. Mənası budur ki, yəni möminin dünəni bugünə nisbətən zülmətdir. Niyə? Çünki bugün biraz da inkişaf eləyir. Allahı biraz da gözəl dərk eləyir. İmanına biraz da nədə artır. Biz hər gün namazda eyni sözü deyirik, amma eyni pilləkəndə deyirik, eyni mərtəbədə deyirik. Bugün dediyimiz Elhamdülillah Rəbbil Aləminlə dünən dediyimiz arasında yer qədər, göy qədər fərq var. Bugün daha çox Allahın nemətlərini dərk edirik, daha çox şükür eləmək istəyirik, daha çox o nemətlərin qədrini bilirik. Dünən nisbətən biraz da baxışımız həyata dəyişir, biraz da Allaha yaxınlaşmamızı daha çox istəyirik. Onun üçün söz eynidir, amma məqam eyni deyil. Deyiliş eyni olsa da düşüncə, təfəkkür eyni deyil. Onun üçün Allah buyurur ki, müminin ikinci sifəti nədir? Onlar üçün ayə oxuyanda onların imanı artar. İmanı artar məqsəd nədir? Yəni Allaha biraz da yaxın olar, Allaha biraz da gözəl dərk eləyər. Onun üçün də sonra arxasıca buyurur ki, və əla rəbbihim yətəvəkkəlun və bu iman artmaq nəticəsində bunların Allaha təvəkkülü çoxalar. Böyük alimlərdən biri nəql edirdi, deyirdi, əgər istəyirsinizsə, çox gözəl bir sözdür, amma bu təvəkkülün sadə formasını sizə deyirəm, deyir, əgər istəyirsinizsə, həyatda bütün Allahdan istədikləriniz yerinə yetirilsin, onda hamıdan naumid olun. Hamıdan naumid olun. Hamıdan naumid olsuz Allah sizin istəyənlərinizi yerinə yetirir. Niyə? Çünki bircə Allaha bağlanacaqsınız. Mən bu sözü çox deyərəm, bir özüm də onun içərisində deyirəm. Məsələn, mənə biraz pul lazımdır, 2 rəkat hacət namazı qılıram ki, bu pul əlimə Allah təbarək yetirsin. Namazın ortasında fikirləşirəm ki, namaz qılan olsun, kimdən borc alım? Namaz qılıram, Allah hacətini düzəltsin, o fikrim onun cibindədir ki, kimdən borc alım? Bax, biz hələ bu halətdəyik, bundan çıxmalıyıq. Və alə rabbihim yətəvəkkəlun. Bunların ittika söykənəcəyi, təvəkkül elədiyi və özünə vəkil seçəcəyi də, təvəkkül vəkil Azərbaycanda işlənilən söz həmin bu sözdür. Yəni bunlar Allahı özünə vəkil seçirlər. Ondan sonra buyurur ki, Əlləzinə yuqimünəs salat. Bu təbid üçün müminin ən gözəl sifətlərindən biri budur ki, bunlar namaz qılarlar. Ay, mənim ürəyim təmizliyi yox, ürəyin təmizliyi gərək üzə də vura, əməllərə də vura. Əgər mənim ürəyimin təmizliyi mənim əməllərimə vurmasa, bu necə təmizlikdir ki? Odur ki, buyurur ki, bunlar namazı bərpa edir, demədi, namaz qılarlar. Namazı bərpa edərlər, yəni namaza aid olan bütün hökmləri yerinə yetirərlər. Ay, danışsın nədir? Böyük alimlər cirit-cirit kitablar yazıblar namazın faydaları ya namazın bizə qoyduğu əsərlər barəsində. Və mimma rəzəqnahum yunfiqun. Bunlara Allah buyurur ki, bunlara verdiyim ruzilərdən bunlar da Allah yolunda infaq eləyərlər. Ulaika, bu şəxslər, nə gözəl söz deyir Allah. Ulaika, bu şəxslər humul mu'minuna haqqan. Doğrudan da bunlar mömindirlər. Burada 5 dənə sifət oxudum. Bunlar buyurur ki, nədir? Doğrudan da mömindirlər. Başqa bir ayədə Tövbə surəsinin 112-ci ayəsində nə buyurur? Ət-taibun. Möminlərin sifətlərindən biri budur ki, onlar tövbə edirlər. Elədiyi günahlardan tövbə edirlər. Hətta o tövbənin özü də insan düşüncəsindən asılıdır. Məsələn, əxlaq alimləri deyir, Peyğəmbərin məqamı ondan da yuxarıdır. Sadəcə biz özümüz üçün şey eləyirik də, bəhs eləyirik, özümüz üçün bir nöqtələr deyirik ki, aramış tapaq. Yoxsa bizim məsələn, biz elə bilirsiniz ki, imamları itirməklə elə tək xilafəti itirmişik. Yox, biz imamları itirməklə İslam maarifçiliyin ən yüksək nöqtələrini itirmişik. Bugün çox mətləblər var ki, İslam dəyərləri bizim üçün nədir? Tam yerinə düşmür. Niyə əlimiz Əhl-i Beyt əleyhissalamdan kəsilib? Ət-taibun. Məsələn, Peyğəmbər də istiğfar eləyərdi. Peyğəmbərin istiğfarının cürbəcür mənaları var. Bir mənası da var ki, Peyğəmbər bunu hətta çörək yemək halın ki, orada zikr eləyə bilərdi, deməyib istiğfar eləyirdi. Bir hal ki, məsələn, nədir? Orada çörək yeməlisən. Orada çörək yeməlisən. Amma həmin halətdə Allahla sana, amma zikirdən nədir qalırsan? Əl-abidun. Möminlər abidlərdirlər. Abid yəni ibadət eləyən. Allaha bəndəçilik eləyən. İbadətin formaları da bizim üçün bəllidir. Namazdır, orucdur, xumsdur, zəkatdır, həcdir, cihaddır, əmr-i mərufdur, nəhy münkərdir. Bunlar hamısı nədir? İbadətdir. Əl-hamidun. Möminlər həmişə şükür eləyəndir. Dilləri şükür. Mən sizə deyim, Allahla şeytanın diyaloqu var Quran-ı Kərimdə. Çox maraqlı şeylərdən biridir ki, güya Allah lənət eləsin, şeytan Allaha acıq verir, güya. Surə təqribən yadımdadır, Əraf surəsindədir. Güya şeytan Allaha acıq verir, deməli qoymayacam bu cəmaat sənə şükürləsin. Görün, şükür eləməmək nə qədər pis şeydir. Şeytan eyni ayət, ya deyir, mən qoymayacam. Bu cəmaat Allaha deyir, sənə şükürləsin. Allah da deyir, möminlər kimdir? Əl-hamidir. Bunlar şükür eləyərlər. Hər halına nədir? Şükür eləyərlər. Əs-saihun, səyahət eləyənlər. Quran da burada siru filər, gəzin, bir dolanın. Hətta bəzi əxlaq alimləri fiqhi də olmasa, əxlaq cəhətdən səyahəti vacib bilirlər. Demək, gedin özünüz gəzin, arada ailənizi də əlindən tutun, gedin o gəzilməli yerlərə, yəni haram olmayan yerlərə nədir? Arada ailenizlə gedin ki, beyniniz istirahət eləsin, ki, gözəl ibadət eləyə biləsiniz. Ər-rakiun, rükû halındadılar. Möminlərin bir sifətləri nədir? Rükû halında olarlar. Yəni, rükûnu biraz uzun eləyərlər. Düz, cəmiyyət namazı müstəhəb biraz çevik qurtarsan, amma gecə namazı qılanda, başqa hacət namazları qılanda rükuda biraz çox qararlar. Əs-sacidun, səcdədə qalarlar. Səcdələri uzun olar. Əl-amiruna bil məruf. İnsanları yaxşılığa dəvət edirlər. Və nahun əl-münkər. Pis işlərdən insanları çəkindirərlər və hafizunəl hududillah və Allahın qoyduğu hədləri, məsələn, Allah qadağan deyib ki, Quran-ı Kərimdə birbaşa nədir? Qeybət eləmə. O, hər şeydən əlavə qeybət eşidəndə deyər, burada Allahın xətti keçilir. Allahın qırmızı xətti keçilir. Və yaxud Allah təbarək və təala Quran-ı Kərimdə deyib ki, kiməsə böhtan demə. Quran-ı Kərimdə deyib ki, yetimin malını əlindən alma. Birdən məsələn, bu hallar ona şamil olanda bu özünə gələr ki, bu Allahın qırmızı xəttidir. Çünki məsələn, Allahın qırmızı xəttidir, Allah Quran-ı Kərimdə buyurur ki, "Vəla tusrif, israf eləmə." Möminlərin bir sifəti budur, hafizun ali hududullah. Allahın qoyduğu xəttlər hudud xəttdir, hədd. Onları keçməzlər. Və bəşşiril müminin, möminlərə nədir? Muştuluq verginən. Biraz da özümüz haqqında deyək. Allah buyurur ki, qəd əfləhəl müminun. Möminlər nicat tapdılar. Yəni bunlar da dəqiqdir və hala qəd ərəb dilində deyərlər mazi feili keçmiş feilin başına gələndə 100% nəticədir. Burada zərrə qədər də şək yoxdur. Burada zərrə qədər də şək yoxdur. Buyurur həqiqi möminlər, doğruluq tapanlar, nicat tapanlar, həqiqətə çatan möminlər olardı ki, Əlləzinə hum fi salatihim xaşun. Onlar nədir? Namazlarında xəşyətləri var. Hala bəzi alimlər buyurur ki, zahirən bu ayə gələndə heç namaz vacib olmamışdı. Salatdan məqsəd duadır, xəşyətdən də məqsəd təzərrü. Yəni sınıq qəlblə Allahı çağırırlar. Çünki Quran-ı Kərimdə duaya da çox yer verilir. Amma vəllazinə hum həmin ləğvu murizun. Vay, vay bugünkü halımıza mənli qarşı. Deyir, möminlərin bir sifəti odur ki, onlar bihudə işdən Uzaq olarlar. Məsələn, nə qədər telefonda gəzirik, vaxtımızı keçirdik. Girdik də kanala, buna bax, ona bax, ona bax. O mömin qardaşlarım bir dəfə özləri dedilər, elə yaxşı söz dedilər, ha, mənalı bir söz dedilər. Dedilər, o qədər məsələn bu TikTokda zətdə ona buna bir şeyə baxırıq, Quran gələndə tez çeviririk. Başqalarına baxırıq. Əyləncə şeylərə baxırıq, amma Quran gələn kimi tez çeviririk ki, halımız qalmır Quran baxmağa. Bu həqiqət də belədir ya. İnşallah sizə o cür deyilsiniz. Amma bihudə şey, mömin bihudəsindən uzaqdır. Mömin gedər çay içməyə, amma onu istirahət düşünər. Bir mömin qardaşını da götürür, deyir, gecə oturaq təbiətin boyunda bir çay içək, bir istirahət elə də nəinki orada birin qoyar ortaya, onun qabırğasına yetdi arxadan, dönəndən üzü bir yana başlar qeybət eləmə. Yox, bu cür yox. Ləh, bihudə işlər mömindən uzaqdır. Nə qədər sosial şəbəkələrdə boş-boş vaxtlarımızı keçirdirik. Nə qədər məsələn əyləncə mərkəzlərində boş-boş vaxtlarımızı keçirdirik. Bunlar nədir? Mömindən uzaq şeylərdir. Odur ki, Allah təbarək və təala buyurur ki, pəs möminlər bihudə işlərdən uzaqdırlar. Allah and verər bu söylədiyimiz sifətlərin yaxşıları halımıza şamil eləsin. Pisləri ki, əgər bizdə var, Allah eləməsin, onları bizdən uzaq eləsin. Allah bizi öz əzəməti xatirinə, öz Allahla xatirinə qiyamətdə möminlərdən qərar versin. Dünya və axirət bizim abrımızı Allah hifz eləsin. Allah and verək əzəmətinə, böyüklüyünə heç kimə bizim əlimizlə ziyan yetirməsin. Bizə və sizə ziyan yetirməyi Allah təbarək və təala yetirənlərə də hidayət eləsin. Şəhid və şəhid valideynlərin qəriq rəhmət eləsin. Qazilərimizə, ağır xəstələrimizə, xüsusən xəsəc xəstələri ki, tez-tez zəng eləyirlər həqiqətən də Allah onların hamısına şəfa versin. Allah and verək əskər və zabitlərimiz ki, səngərlərdə bizi qoruyurlar. Onları İmam Zaman pənahında hifz eləsin. O dualar ki, xeyrimiz yadımıza da düşmür, onları Allah bizim barəmizdə rəva bilsin. Usikum ibadallah və nəfsimi təqvallah və nəzmi əmrikum. İnşallah həm özümü, həm sizi dəvət edirəm ilahi təqvaya və işlərinizdə nəzm nizamımız olsun. İnşallah iki dənə rivayət oxuyacağım məhzərdə, çox da tozih verməyəcəm. Belə qoy o rivayətin öz sözləri sizin zehninizdə qalsın və təbir üçün imamların və peyğəmbərlərin sözü olduğu üçün onların daha çox təsiri olar, nəinki mən öz sözlərimi sizə deyim. Ən Muhammed ibn Muslim, ən Əbi Cəfər ibn Muhammed ibn Əliyyinil Baqir. Muhammed Müslümin oğlu nəql eləyir Cəfər Sadiq əleyhissalam ki, Muhammed Baqirin oğludur. Həm əbihi, o da atasından, yəni Muhammed Baqir salamullah əleyh atasından nəql eləyir. Ən Ali ibn Hüseyn, o da Hüseynin oğlu Əlidir, yəni İmam Hüseyin Abidin. Və ən əbihi, Hüseyin ibn Əli, o da öz atasından, yəni İmam Zeynül Abidin də öz atasından nəql edir. Kimdən? İmam Hüseyin əleyhissalamdan. Ən əbihi, İmam Hüseyin salamullah əleyh öz atasından nəql edir. Əmirül Müminin əleyhissalam, Həzrəti Əlidən. Ənəhu qal ki, Həzrəti əleyhissalam dedi. İnnallaha təbarəkə və təala əxfa ərbəətən fi ərbə. Allah dörd şeyi gizlətdi. Dörd şeyi gizlətdi dörd şeyin içində və gizlətmənin də hikməti var. Onun birincisi bu ki, əxfa rizahu fi taati. Allah öz razılığın itaətin içərisində gizlətdi. Ona tabi olmağın içərisində. Fəla təstəxtirənnə şeyən min taati. Gizlətdi demədi mənim məsələn, bundan nədir daha çox xoşum gəlir. Ümumi şəkildə Allah təbarək və təala ən çox xoşladığım ibadətlərin içərisində, itaətlərin içərisində gizlətdi. Niyə? Ta biz o birisi ibadət və itaətləri yüngül saymayaq. Gizlətdi, ta biz bilək. Ola bilər Allahın razılığı bir ibadətdə, bir itaətdədir. Biz onu keçək. Ona görə gizlətdi ki, hamısını yerinə yetirək. Ona görə hətta o ki, məsələn, müstəhəbbatdır, onlara da fikir verin. Xüsusən də bəzi şeylər var, bax mənim əzlərim. Bunu yadınızda saxlayın. İçərinizdə hamımız o cürsüz ha. Amma mən biraz zəifəm. Bir şeyi yadınızda saxlayın. Ən azı o 51 rəkat namaz deyir. Onu bir dəfə qılın. Gün azında bizim müstəhəbi namazımız var da. Günorta zöhrün öz nafiləsi var, sübhün öz nafiləsi var. Məsələn, günorta zöhrün 8 rəkat nafiləti var. Gəl onu qılasan, sonra zöhrü qılasan. Zöhrdən qabaqdır. Əsrin 8. Bir dəfə qılın, heç olmasa deyin ki, mən bir tobi namaz qıldım. Bir tobi ki, Peyğəmbər demişdi, Peyğəmbərin sünnəsi. Bunun 17 rəkəti vacib idi, 34 rəkəti müstəhəbi, bunu bir dəfə qıldım. Gecə namazını da qoş ona qıl. Yəni heç həmişə də qılmaz, o bir dəfə qılın. Ki o deyir Allahın o hansı ibadətdən daha çox xoşu gəlir, o əməl eləyəsiniz ona. Xüsusən də məsələn gecə namazı barəsindəki Quranda bizim ayəmiz gəlib. Səcdə surəsinin səhv eləməsəm 16-cı ayəsində elə bir rəqəmdə səhv eləməsə Səcdə surəsində. İkinci budur və əxfa səxətəhu fil məsiyyəti. Allah qəzəbin bütün günahların içərisində gizlətdi. Niyə? Tabii bütün günahlardan qorunaq. Da nəinki ki, bunu eləyim, bunu eləməyim, yox. Bütün günahlardan nədir? Ola bilər bizim kiçik saydığımız bir şey Allahın yanında nədir? Böyükdür. Ona görə bütün günahlardan çəkdi. Hətta evdə, məsələn, o kiçik-kiçik şeylər var ha, günahlar. Məsələn, Zəkəriyyə adlı bir şəxs olub, ləqəbi, künyəsi zad yadımda deyil, amma böyük bir əxlaq alimindən eşitmişəm, dilədin. Dedi, Zəkəriyyə adlı bir şəxs olub, qumda yaşayıb, amma İmam Rızanın nümayəndəsi olub. İmam Rıza salamların nümayəndəsi olub. İmam Rıza salamları bir gün yuxudan döndü, belə rivayəti belə eşitmişəm. Bir dəfə də zahirən hardasa da oxumuşam, rast gəlib mənə. İmam Rıza salamları səhər-səhər yuxudan duranda görüb, bu Zəkəriyya Məşəddə. Deyib, sən burada necəsin? Sən qumda mənim nümayəndəm. Deyir, mən qumda yaşamayacağam. Deyir, niyə? Deyir, səhər-səhər evdən çıxanda gördüm bir nəfər qoyunu aldadır. Orada ki, yalan danışırlar, mən qalmaram. Aha, otu tutub belə dalıca qoyun qaçır, vermir qoyuna. Alladır da, bəzən toyuğu çağırar var, dan verməli. Bu, insanın yalanı, buna təəccüb gəlir ki, insan necə yalan danışır. Həqiqətən, Quranda da belə mövzu var, ha. Cinlər ilk dəfə ayə eşidəndə Quran ayəsini, gəldilər bir-birinə dedilər ki, Quran ayəsi eşitdik, bax, bu insanlar bizə deyirdi da Peyğəmbər gəlməyəcək. Bu Cin surəsinin əvvəlini oxuyur. Mən çox xoşlu ayələrindən, xoşladığım ayələrdən biridir. Cinlər bir də bu insan niyə yalan danışır? Deyir da Peyğəmbər gəlməyəcək. Biz Quranı eşitdik bu gün. Yəni, nəyin üstündən bunu misallayım? Kiçik-kiçik bir-birimizə dediyimiz günahlar var, yalanlar var. Ha? Amma bir-biri bəlkə də onların nədir, nə boyutda bizim üstümüzdə əsəri var. Üçüncü buyurur ki, və əxfa icabətuhu fi duaih. Allah duanın vacib olmaqlığı, qəbul olmalı bütün duaların içərisində gizlədir. Ki siz hər şeyi Allahdan istəyəsiniz da, o nədir? Bir şey yox. Hər bir şey nədir? Allahdan istəyəsiniz. Allah gizlətdi ki, dua eləyəndə çox eləyəsiniz. Xüsusən tövsiyə olunur ki, dua eləyəndə başqalarının da nədir? Çox dua eləsin. Mən bugün elə özüm üçün rivayət oxuyurdum. Zahirən imamların biri buyurur ki, ən yaxşı dost odur ki, sən olmayanda sən dua eləyir. Sən yanında yox. Sən olmayanda nədir? Səni dua eləyir. Dördüncüsü buyurur və əxfa vəliyyuhu fi ibadih. Allah ən sevdiyi bir insanları öz bəndələrin arasından gizlədib ki, siz hamınız bir-birinizə hörmət eləyəsiniz. Tək birinin məsələn, aha bu Allahın ən yaxşı dostudur, buna yox. Tək nədir? Birin nədir? Gizlədib hamısının arasında tək birinə yox. Hamımız bir-birinə nədir? Ehtiram eləyəsiniz. Mən bu dastanı demişəm, ancaq bir də təkrarən deyim. O Allah dostlarından var, deyir. Böyük ariflərin biri namaz qılırdı. Bir nəfər də səfərə gedirdi, gəldi, girdi namaza, gəldi. Avamdı biraz, gəldi, durdu düz ceyin dalında, arxasında. Ki namazın. Namazın ortasında namazı sındırdı. Biraz özü üçün turşdan zatdan var idi. Açdı, başladı, şaqqıldadı, şaqqıldadı yeməyə. Namaz qılandan sonra camaat tökülürsə, sən heç yeri bilmirsən, bu birinci cərgə alimlərin yeri gəlib girib durursan, burada namazı da sındırır. Dedilər, sizin xəbəriniz yoxdur, mən gördüm ki, namaz qulaq alır eləyir. Ona görə namazını sındırdım, özüm qıldım. Pişi namaz durdu, dedi, bununla işiniz yoxdur, bu arifdir. Düz deyir, mən namazda qulaq alver eləyirdim. Qocalmışam, özü dedi, dedi, qocalmışam. Evdən gələndə gördüm, yeriyə bilmirəm. Dedim, mənə bir dənə ulaq lazımdır. Özümə ulaq alım. Deyir, bütün namaz elə fikrim bunda oldu ki, ulağı ağ alım, qara alım, erkək alım, dişi alım. İndi bəhsim nə idi? Göstərirsən, o kişi nədir? Arifdir də. Eyni vaxtda məsələn, kim deyirlər ki, biraz turpsat götürüb gedir öz işini görməyə. Çölünə baxarsan nədir? Adi bir adamdır. Odur ki, Allah buyurur ki, mən dostumu möminlər arasında, müsəlman arasında gizlətdim ki, yəni siz hamınız bir-birinizə nədir ehtiram və rivayət ikincisini də qeyd eləmişdim və sizi yormaq istəmirəm, kifayət eləyər məncə. Allaha and verək sizi və bizi dünya və axirət rüsvayçılığından qutarsın. Allaha and verək qəbirdən qalxanda nami əməlimizi sağ əlimizə qərar versin. Bizi insan